Meydan sahiblerine başlayaq və MUİK komandası. MUİK'de kapını Ağa Seyid Qasımov koruyor. 2 Hüseyin İskəndərov, 13 Bayram Kərimov, 22 Sənan Bayramzadə, 97 Anar Həsənov, 25 Qərib İbrahimov, 7 Pərvin Paşayev, həm də kapitandı, 24 Fuad Məmmədzadə, 14 Orxan Həsənov, 17 Fərid Kərimzadə və 9 nömrəli futbolçu Royal Nəcəfov. Və qonaqlar Bakı komandası. Bakı komandasında qapıda İlxan Əhmədovu görəcəyik bugün. 12 nömrəli forması ilə 44 Tural Adıgözəlov, 56 Qeyrət Əliyev, 11 Kamil Nur Əhmədov, 20 Valih Seyidov, 7 Salman Atluxanov, 4 Ülvi Əliyev, 15 Rəvan Kərimov, 35 Habil Nur Əhmədov, 9 Nicat Süleymanov və 40 nömrəli futbolçu Ramil Nuriyev. Kapitan Bağzubəndi bugün Qeyrət Əliyevin qolunda olacaq. Ənənəvi salamlaşma, qonaq qismində olan komanda məhz meydan sahiblərini salamlayır. Hərəkət edən tərəf məhz onlar olur, qaydalara əsasən, reqlamenta əsasən. Hakimlər haqqında artıq məlumat verməyə dəyər, ekrana gəlirlər onlar iri planda. Elvin Əskərov bugünkü oyunun baş hakimidir. Ona İskəndər Əliyevlə Vüsal Qəmbərov kömək eləyəcəklər. Dördüncü hakim isə Anar Göyçayskidir. Təsirətlərin nə dərəcədə haqlı olub olmadığını meydanda şahid olacaq. Maça başlayan tərəf Bakı olur və dərhal da Kamil Nur Əhmədov topu irəli doğma qardaşı Abil Nur Əhmədov istiqamətində göndərdi. Qarabağın yetirməsi dönməli tamaşaçılar. Hərbi xidmətdə desək, yəqin ki, yerinə düşər. Uzaqdan zərbə, Bakının ilk zərbə cəhdi Royal Nəcəfov idi. Zərbəni vuran futbolçu top çərçivədən aralı keçir. Demək olar ki, Nizad Süleymanov üzrəm bir qədər əvvəl zərbəni vuran futbolçu Bakı niyyətində. Top itirilir, təhlükəli əks hücum ola bilər. Orxan Həsənov. Oyundan kənar vəziyyət yoxdur və hesab açıla bilər artıq. Elxan Əhmədov 11 metrli cərimə zərbəsi. Elvin Əskərov 11 metrli cərimə zərbəsi göstərir. Cərimə zərbəsini təyin edir və təbii ki, sonuncu ümid folu Elxan Əhmədov meydandan qovulur. Bu nədir? Bu qırmızı vərəqədir. Təkrarı bir daha izlədik. 11 metrli cərimə zərbəsinin təyin olduğu an. Müxtəlif rakuslardan efirə gəlir hörmətli tamaşaçılar. Səbuh Əliyev yoxsa Royal Nəcəfov hakim işarəni verir. Penalti və gol. Hesab açılır. Hesab açılır. Royal Nəcəfov qarşılaşmanın 23-cü dəqiqəsində hesabı açır hörmətli tamaşaçılar. Forward maçda vurulmuş ilk qolun müəllifi oldu penalti zərbəsindən. Dəqiq oynadı Royal Nəcəfov və əsgər salamı verir. Ordu futbolçusu əsgər salamı ilə bu qolu da qeyd etmiş oldu. Qolun təkrarını bir daha izləyək. Düz üzərinə vurdu qapısının. Cərimə zərbəsi Pərvin Paşayev. Cərimə meydansasında 4 futbolçu var MUİK-dən. Zərbə vurmağa imkan tapdı Royal Nəcəfov, amma top qapıdan aralı keçir. Başlamışdı oyun hörmətli tamaşaçılar. Elxan Əhmədovun meydanın qovulmasından sonra oyuna girdiyi üçün mən bu cür deyirəm. İndi ikinci topu vurmaq olar. Royal Nəcəfov və 2-0 özünün və komandasının ikinci topunu vurur. Royal Nəcəfov bu qarşılaşmanın ilk hissəsinin əlavə olunmuş dəqiqələrində 45 üstə gəl 3-cü dəqiqədə Royal Nəcəfov özünün və komandasının ikinci qolunu vurur. Böyük ölçüdə fasiləyə qədər MUİK oyunun taleyini həll etmiş olur. Yəqin ki, mənim bu fikrimlə razılaşarsınız. Qolun təkrarını bir daha izləyək. Orxan Həsənovun çox gözəl ötürməsi oyundan kənar vəziyyət də yox idi. Qapısı ilə üzbəyüz qalan Royal Nəcəfov demək olar ki, bomboş idi. Rəvan Kərimov hərçənd ona mani olmağa çalışsa da son zərbəni vurmaq üçün bu yetərli olmadı. Royal Nəcəfov özünün və komandasının ikinci qolunu vurur. Dəqiqələrin sonuncusu gedir. Habil Nur Əhmədov topun gerisindədir. Cərimə zərbəsini yerinə yetirir. Habil Nur Əhmədovun cərimə zərbəsi top Ağa Seyid Qasımovun birbaşa üzərinə gəlir. Fuad Məmmədzadən başladığı hücum. İndi sol cinahdan gəlir ordu futbolçuları. Orxan Həsənov cərimə meydançasına girir. İki futbolçunun əhatəsindən yaxşı sırıldı Orxan Həsənov. Ötürməsini dedir. Sanki Royal Nəcəfova niyyətində Ülvi Əliyevin cərimə meydançasına göndərdiyi top qarşılayır MUİK-in futbolçuları. Az qal avta qol olacaqdır. Top son anda məhz Hüseyin İskəndərovdan
Öz qapısına tərəf istiqamət aldı, amma qapının üstündən keçir. Neyolar? Başı azlıqda oynayır, azlıqda olmasına baxmayaraq ikinci sələ qol vurma haqqında düşünür. Orxan Həsənov indi ötürməsi, üçüncü qol vurmaq üçün əla imkan var. Boş qapı və top qapıdan keçir, 3-0. Orxan Həsənovun ideal ötürməsi, müdafiəsinin başı üzərindən aşan top. Qapçı da mövqeyini tərk edir, bir hərəkətlə qapçını geridə qoyur və topu boş qapıya keçirir. Bundan asan heç nə ola bilməzdi. Tural topu təhlükəli mövqədə ələ keçirir. Cərmə meydançasını ötürmək ağlasaydı. Başı üzərindən aşan top, Kamil Nur Əhmədov son toğunuşu elə bilmədi. Tural Abdüzəlov topu az qalın ələ keçirəcəkdilər. Ülvi Əliyev bunu bacardı, Habil Nur Əhmədov. Abin Rəhmədovun uzaqdan zərbəsi Ağaseyid Qasımov iki cəhətdən topu tutur. Rəhmədovdan təkrarını izləyək. İriyə qayıdır, amma irəli getmək lazımdır. Ramil Nuriyev indi cərmə meydançasına göndərir topu. Abil Nur Əhmədovun çox həlli imkanı var idi. Oyundan kənar vəziyyətdə yox idi. 89-cu dəqiqədə Bakı bu qollardan birinin əvəzini çıxa bilərdi. Ramil Nuriyev. Qapısından gəldi Abil Nur Əhmədov. Hakimin qənaətincə zərbə də vurur, amma top qapının üstündən keçdi. Təkrarı bir daha izləyək. Müvəffəq oldu. Fərid Kərimzadənin ayağına yazılan qol. İndi Royal Nəcəfov hat-trick eləmək üçün irəli gedir. Amma yox. Dördüncü top vurulmur, yox. Səbuhə Əliyev nəhayət ki, top qapıdan keçdi. Bu maçda təkrardan izləyək, bir daha aydın olacaq. Qolun kimin ayağına yazıldığı. Əvvəlcə Fərid Kərimzadə zərbə vurur. Son toxunuşda məhz Fərid Kərimzadədən gəldi, hörmətli tamaşaçılar. Təkrardan aydın görünür. Fərid Kərimzadənin zərbəsini qapısı dəf etsə də, son toxunuş Fərid Kərimzadədən gəldi. Bəli, Fərid Kərimzadə də bu oyunda dubl edir. İlk hissədə Royal Nəcəfovun 2, ikinci hissədə Fərid Kərimzadənin daha 2 qolu və maçda artıq hesab 4-0-dır. Moik Bakı görüşündə ordu futbolcularının üstünlüyü var, riskə getmir. Pressing var, bir təsəlli qolu. Xatırladaq ki, ikinci dövrənin qış fasiləsindən sonra ilk maçında da Bakı qapısında 4 top görmüşdü, amma o bu toplardan birinin əvəzini çıxmağı bacarmışdı. Ötürməklə başladı. Kərimzadə maçda 2 qolun müəllifi. Məhz onun ayaqlarında oyun dayanır. Top onun ayaqlarında olarkən oyun dayanır. Məhz son anda, son toxunuş maçın ikinci hissədəki qəhrəmanı Fərid Kərimzadədən gəldi. Elvin Əsgərov bu maçı bitirdi, hörmətli tamaşaçılar. Moik Bakı görüşündə ordu futbolçuları Bakı klubunun qapısından 4 cavabsız top keçirdi.